Salam əzizə dəyərli tələbələr, 31 Mart 2024-cü il tarixində Master nömrəli bir tədris mərkəzində keçirilmiş ümumi sınav 4 imtahanının informatika fənni üzrə izahını sizə mən Əfsanə müəllim təqdim edəcəm. Başlayırıq 26-cı sualdan. Deyir, 5 sahədən ibarət bir verilənlər bazası verilib və hansı sahənin başlıca açar təyin etmək olar, onu axtarın. Aksis 2019'da iki cür açar var. Bir var xarici açar, bir de var ki, əsas açar. Biz xarici açarda cədvəllər arası əlaqəni yaratmaq üçün istifadə edirik. Əsas açarda isə təkrarlanmaların qarşısını almaq üçün istifadə edirik. Yəni, kortej bir qiymətli olur. Kortej dediyim zaman isə şunları nəzərdə tuturam. Baxırıq, deməli, bizdə təkrarlanmaya icazə verilməməlidir. Sahə 1-də 17-17, 2 dənə təkrarlanma var. Sahə 1-ə çıxdıq. Sahə 2-yə baxırıq. 26-26 təkrarlanma baş verir. Deməli, mən sahə 2-ni də başlıca açar təyin edə bilmərəm. Sahə 3-ə baxırıq. 14, 16, 18, 20, 20. Hər hansısa bir təkrarlanmaya icazə verilməyib. Deməli, cavabımız olacaq sahə 3. Sahə 4-də 22-lər, sahə 5-də isə 20-lər təkrarlanır. Cavabımız olacaq C variantı. 27-ci suala baxırıq. 27-ci sual bizdə video məsələsidir. Əvvəlcə gəlin düsturumuzu yadımıza salaq. A vurulsun, həcm bərabərdir A vurulsun, B vurulsun, N vurulsun, K-dır və vurulsun zaman. Zaman isə həmişə ən kiçik ölçü vahidindən yazırıq. Yəni dəqiqə də verilsə biz onu çeviririk nəyə? Saniyə. İndi baxırıq, gəlin həcmi yerinə qoyuq. Həcmimiz nədir? 6 megabayt bərabərdir A vurulsun, B. 209, 512 yazıram. 384-ü yaza bilərəm mi? 207 vurulsun 3 kimi. Vurulsun 8 K'dır. 203 vurulsun 16. 204 ve vurulsun N. N'in yanında ve bu hissə bizde nədir? Bit. N'in yanında duranlar da həmişə düşür hara. N beraber olacak. Məxrəcə. Bunlar da eləyəcək nə? 3 vurulsun 9, 7, 3 ve 4'ü toparlanan zaman eləyəcək 223. 6 MB da bitə çevirsək, 6 vurulsun, 1 MB'miz 223 bitdi. Bu da olacaq 6 vurulsun, 223. İxsar gedir. 6'nı da 3'e böldüyümüz zaman alırıq 2. N'in qiyməti 2'dir, amma N bir nöqtənin burada nə idi? Həcmi idi. Bizdən isə soruşur rəng çalar. Rəng çalarını tapmaq üçün isə 200N düsturuna müraciət edirik. Bu 2'ni gətirib qoyuruq. 202 eləyir 4. Deməli, 4 rəng çalarından istifadə olmuyor. Cavab olacaq C variantı. 28-ci suala baxırıq. 825 onluq ədədinin ikili yazılışındakı sıfırların sayını axtarırıq. Bizim belə qaydamız var idi ki, 2 üstü n onluq ədədini ikili say sisteminə çevirən zaman qarşıya bir atırdıq. Arxasınca nə inirdi? N qədər sıfır atırdıq. O zaman 825-i mən əvvəlcə 2-nin qüvvət şəklinə gətirdim. Bunu da 2 üstü 3, 8, 2 üstü 3 kimi yaza bilərəm mi? Və 25 yazsaq, eləyəcək 2 üstü neçə? 75. Qaydaya əsasən bir dənə bir, arxasınca nə olacaq? 75 dənə sıfır. Bizdən də sıfırların sayını soruşdu, ona görə olacaq 75 dənə sıfır. 29-cu suala baxırıq. Bizdə kodlaşdırma sistemimiz var. Var ASCII və Unicode. ASCII-də bir simvol 1 bayt, Unicode-da isə bir simvol 2 bayt. Əgər diqqət yetirsək, ASCII-də Unicode-a keçərkən məlumat nə qədər artıb? 1 baytdan 2 bayta keçərkən özü qədər artıb mı? 1 bayt artıb, düzdür mü? Özü qədər artdı və keçdi Unicode-a. Deməli, bizdə ASCII-də 8 kilobayt, bilmirəm məlumatımız nə qədərdir. Amma Unicode-a keçərkən 8 kilobayt artıb. Dedi, yaxud özü qədər artıb. Deməli, bu məlumat nə qədər imiş? 8 kilobayt. Bizdən isə soruşur nəyi? Məlumat neçə simvoldan ibarətdir? Bir simvol 1 bayt olduğundan, deməli mən burada 8 kilobaytı çevirməliyəm bayta. 1 kilobaytımız da 210 baytdır. Vururuq. Bu da 213 bayt. Yəni 213 simvoldan ibarətdir. 30-cu suala baxırıq. S qiyməti 1-dir. Algoritm sualı. İ qiyməti 10-dur. S bərabərdir. S olsun. İ. Gəlib yazmağa başlayırım. Baxın, birinci tur olaraq davam edirəm. S bərabərdir. S vurulsun İ. S-in qiyməti 1-dir. 1-i 10-a vuranda elədi. İ bərabərdir. İ plus 2. İ-nin qiyməti 10-dur. Bu da elədi 12. Düşürük aşağıda. Şərt yoxdur. Bizdə bu hissə gövdədir. Bura isə nədir? Şərt. Şərti yoxluyuram. Şərt doğrudur mu?
Bu hissədən qalxdım, düşdüm təzdən gövdəyə. Deməli, ikinci hissə başladı biz. S bərabərdir. S vurulsun İ. S-in qiyməti oldu. Və cavablara baxıram ki, cavablar açıq şəkildə yazılıb. Deməli, mən S-in qiymətlərini açıq şəkildə yazsam daha yaxşı olur. S vurulsun İ. İ-nin qiyməti neçədir? 12. Yazılıb 12. İ-ni də təzdən iyi nədir? Burada 2 vahid artırdı. Eləyəcək 14. Düşdü aşağı. Bir də şərt neyini yoxluyor. Şərt doğrudur mu? Hə, yenə qalxdıq yuxarı, yenə düşdük gövdəyə. Üçüncü tur başlayır. S bərabərdir 10 vurulsun 12 və sonuncu inin qiyməti neçədir? 14. Bu da vurulsun 14. Düşdü aşağı. İ bərabərdir İ plus 2. İnin qiyməti 14 idi. Üstünə də 2 gəldi. Yenə də 16. Düşdü aşağı. Şərt doğrudur mu? Doğrudur. Yenə qalxdıq. Yenə dördüncü tura başladık. Gövdəyə başlayıp girdi. S bərabərdir S. S-in qiyməti nədir bizdə? 10 vurulsun 12, vurulsun 14 və yenə də İ-yə vurduq bir də. Sonuncu ilin qiyməti 16 idi. İ-nin qiyməti 2 vahid artdı, oldu 18 və düşürük şərti yoxluyor. Şərt doğrudur mu? Yox və çıxıb. Çıxanda da bir S-i çatıb. Baxaq görək bizim S-imizin qiyməti nə oldu? 10 vurulsun 12, vurulsun 14, vurulsun 16. Cavabımız oldu B variantı. 31-ci sualda baxın bizdə birinci ve ikinci slaytı rahatlıkla görə bilirik. Burada iki tane slaytımız var. Burada isə informatikada baxın. Üç tane slayt da buradadır. Üstüne de üç gəlirik. Deməli, beş slayttan istifadə olunur. İstəyirsiniz, buna bir tane de PowerPoint'da baxalım. Baxın, bir neçə tane slayt yaradıram. Üç, dört, beş tane. Birinci hissəyə. Deməli, bu hissəni seçmək üçün homilin tablonu, slayt grubunu şəxsən pəncərəsini açırım. Birinci hissəni adlandırırıq. Yazıram birinci hissə. Bir. Və keçirik buradan. Bunu da adlandırırıq. İki. Baxın, hal-hazırda hər hissədə birində 2, birində isə 3 slayt aktivdir. Ama bunu bağladığımız zaman 3 tane rahatlıkla görə bilirik. Burada isə 2 tanesi gizlənmiş olur. Deməli, yenə də 5 slayttan istifadə olunur. Və yaxud da ki, sizə bu tərzdə də sual düşə bilər. İkisi burada, üçü burada. Yenə də 5 tane slayttan istifadə olunur. Tapşırıqlar zonlarında yerləşən Shodexo hansı ayrı funksiyanı əks etdirir? Sağ küncündə istifadə olunur. Baxın, bu hissədə arı pik funksiyasına istifadə olunur, şəffaflaşdırır. Arif pik funksiyasını isə biz tapşırıqlar zonalının deməli kontekst menüsundan aktivləşdirir və yaxud da ki deaktivləşdirə bilərik settings bölməsində. Squash setting bölməsində tapşırıqlar zonalına baxın. Pik funksiyasını aktivləşdirir və yaxud da ki deaktivləşdirə bilərik bu hissədə. Sonra artan nömrə sayğac hansı xüsusiyyətə malikdir? Sayğac neynir? Həmişə artma xüsusiyyətinə malik olur. Avtomatik olaraq artma xüsusiyyətinə malikdir. 34-cü suala baxaq. Pont saymaqdır, sum isə toplamaqdır, cəmləməkdir. Pont, if isə şərt daxilində saymaqdır. Şərt həmişə dırnaq içərisində verilir. Bizə deyir ki, A1, S2 aralığında, A1-dən başla, S2-də bitir. Bak, bu aralıqda. Bizde diapazon deyir. Yani diapazon nerede? Bakın bu ise. Xətt koyuruq. Düz bucaqlı şəklində olanların hər biri diapazona aiddir. Altıdan kiçikler 4'dür. Dırnaq içerisindeki 2'ni ona göre götürmürük ki, bu mətn funksiyasıdır. Mətn funksiyası istifadə kont ümumiyyətlə götürmür. 4 ve bir de burada neyi götürürük? 5'in içindən kont. Altıdan kiçik oldu 2'den. Burası oldu 2. Sonra deyir ki, A3, C3, A, C3 aralığında da biz nəyə götürə bilirik? 5 de yenə bu da mətn funksiyasıdır götürmürük. 9 dırnaq yazılıb yanında yenə də götürə bilmirik. Buradan isə biz nəyə götürürük yalnız 3'ü. 3 ilə 2, sum da nədir? Cəmləməkdir. 3 ilə 2-ni cəmlədiyimiz zaman bizə nə verəcək? 5. Düsturda nəyə icazə yoxdur? Burada iki sərbəst operatordur. Mötəzələrdən istifadə etdik və xananın adına müraciət etdik.
Mürteci cazibə var. Xanımın adına müraciət etdi. Hesab əmərlərindən istifadə olundu. Ədəddən istifadə olundu. Baxın, bərabər, düsturun sonunda bərabər işarəsi. Biz düsturun əvvəlində bərabər işarəsi qoyduq. Sonunda bərabər işarəsi qoyulmur. Çağırdı, yerlərində. Windows 10 əməliyyat sistemində istifadəçini dəyişmək üçün klaviaturadan hansı kombinasiyasından istifadə olunur? Biz adətən Ctrl+Alt+Delete-i həmişə tapşırıqlar panelini açmaq üçün istifadə edirik. Yadınızda o cür qalıb. Amma biz burada təkcə tapşırıqlar panelini yox, həm də istifadəçinin açılan pəncərədən istifadəçini də dəyişə bilirik. Eyni zamanda əgər kompüterinizdə giriş yoxları qoymuşsunuzsa, onu da dəyişə bilirsiniz. 37-ci suala baxırıq. Lokal şəbəkə hansı topologiyasıdır? Şəkildə gördüyünüz bir listə ulduz. Ulduzda mərkəzi qovşaq var idi və digərlərində yoxdur. Şin bir xətt üzrə gedirdi. Bir kabeldən ibarət idi. Belə bir kontroller çəkdi. Halvada isə belə bir sistem idi. Birindən digərinə tümə olurdu. Amma Çin'de mərkəzi qovşaq üzərində qurulurdu. Cavab olacaq nə? Daha doğrusu ulduz topologiyasında mərkəzi qovşaqdan istifadə olunurdu. Cavab olacaq A variantı. 38-ci suala baxırıq. Motivasiyalı dövrdə birinci hədd X bizdə olurdu birinci hədd. Y olurdu sonuncu hədd. Z isə bizdə artan addımdır. Artan addım. A variantına baxdıq. 2-dən 10'a 3 adımdan gedə bilərik mi? Əlbəttə ki, gedə bilərik. 2, başlanıc ədədimiz 2 olacaq. 3 adımdan gedirik. 5, 5-dən sonra 8, 8-dən sonra üstünə 3 gələndə 11 eləyir, sonuncu həddi keçmirik. Deməli, A variantında bizim dövrlərimizin sayı olacaq 2, 5, 3, yəni 3 dənə dövrümüz olacaq. B variantına baxırıq. 15-dən 2-yə mənfi 4 adımdan gedə bilərik mi? Bəli, 15-dən 2-yə azala azala. 15, sonra olacaq nə? 11, sonra olacaq 7, azalmada olacaq 3 və bir dəfə də azalmada artıq 2-ni keçdiyinə görə qalacaq. Eyni qaydada 1-dən 18-ə də biz 4 addımla gedə bilirik. Amma D variantına baxın, biz 14-dən 4-ə necə 3 addımla gələ bilərik? Yəni 14-dən 4-ə 3 addımla deyilir mümkün ki, 14-ü 3 artırsaq 17 eləyir. Yəni üzü arta-arta yuxarıya gedir. 4-ə gəlib çıxa bilmərik. Cavab olacaq nə? D variantı. 39-cu suala baxırıq. Windows 10 əməliyyat sistemi hansı fayl sistemini dəstəkləyir? Gəlin baxaq görək hansı fayl sistemini dəstəkləyir. Fayl sistemi bizdə hansıdır? NTFS fayl sistemini dəstəkləyir deməli. NTFS. Y variantı. Sonra keçirik növbəti suala. 40-cı suala baxaq. Word 2019 metin prosesoru aşağıdakı mühazirələrdən hansı doğrudur? Bir faylın tutumuna həm də Options pəncərəsindən baxmaq mümkündür. Gəlin baxaq görək biz faylımızın tutumuna Options pəncərəsindən baxa bilirik mi? Xeyr. Ümumiyyətlə fayl haqqında məlumatı bir infodan ala bilərik. Buradan faylın tutumuna baxa bilərik biz. Nə qədərdir? 125 kilobaytdır. Bir de eyni zamanda bundan da faylın tutumuna Properties pəncərəsindən baxa bilərik faylın tutumuna. Deməli A variantı səhv. Sonra getdi. Avtomatik mündəricatı yaratmaq üçün Live metodundan istifadə olunur. Yox. Gəlin baxaq. Baxın, Live-da səhvi ilə bağlı olanlardır. Sətirlərin nömrələnməsidir. Bir neçə sütunda yazılmalıdır. Paraqraf dərin cəmi burada yerir. Biz referensdə avtomatik olaraq mündəricat qoya bilirik. Sonra sənəddə sətirlərin nömrələnməsi insertdir. Ümumiyyətlə, bizdə nömrələnmə Word-də bir neçə yerdə öyrənilir. Var abzasın nömrələnməsi, abzasın nömrələnməsi. Home-dadır. Sonra səhifənin nömrələnməsi insert-dədir. Sətirlərin nömrələnməsi isə layout-dadır.
Deməli cavab C variantıda deyil. Gəlin baxaq. Sətirlərin nömrəsi laylandı. Buradan həyata keçirilir. Sonra keçirik. D variantına. Tək və cüt səhifələrdə verilmiş kalender dolu. Pek setup'ın diyalog pəncərəsindən istifadə etməklə fərqləndirilir. Gəlin buna da baxaq. Pek setup'ın diyalog pəncərəsini açırıq. Burada deməli Pek setup'ın diyalog pəncərəsi üç hissədən ibarətdir. Marriage, Paper və Layout. Layout'un içərisində görsək, Dent, Bursa, Different, Odd and Even, tək və cüt səhifələrin, kalem tutulların biz deməli Pek setup'ın diyalog pəncərəsindən fərqləndirə bilərik. Cavab oldu nə? D variantı. Y variantına da baxaq. Bir file close Word proqramını bağlamaq üçün de proqram yox. Sənədi bağlaya bilər. Bağlayır daha doğrusu. Deməli cavabımız oldu D variantı. 41-ci suala baxırıq. Deyir, hansı təkliflər doğrudur? İkinci nəsil kompüterləri tranzistor əsasında qurulmuşdu. Bəli, ikinci nəsil kompüterlərin əsası tranzistor tərəfindən qurulmuşdu. Deməli, bir bizdə doğrudur. Birinci nəsil kompüterlər əsasında mətn informasiya emal olunmuşdu. Yox, emal ümumiyyətlə mətn informasiyanın emalı ikinci nəsilə aiddir. Deməli ki, səhvdir. Üçə baxırıq. Kompüter mərkəzi hissəsi ilə periferiya hissəsi mikroprosesdir. Kompüterin beynidir. Bu əlaqələndirə bilmir. Üç səhvdir. Müasir kompüterlər neyin marifət prosesi əsasında qurulmuşdu? Bəli, düzdür. Üçüncü nəsildə ilk dəfə əməliyyat sistemindən istifadə olunub. Doğrudur. Dördüncü nəsil böyük inteqral sxem və çox böyük inteqral sxem əsasında qurulmuşdu. Altı doğrudur. Xarici yaddaş qurusu kompüter mərkəzi hissəsinə aiddir. Xeyr, xarici hissəsinə aiddir. Deməli, cavabımız oldu 1, 4, 5 və 6. B variantı. 42-ci sualda deyir ki, hansı lent qrupuna məxsusdur? Uşaqlar, bu məndə biraz fərqli görsənir, amma cavabımız olur səsləndirmə demək və səsləndirmə bizdə immersive view-da mövcuddur. Səsləndirmə biz öyrənmişik iki yerdə. Həm review-da, həm də ki view-da. Deməli cavabımız oldu nə? View, C variantı. Elektron hökumət üçün əsas üstünlükləri seçin. Baxırıq sualımıza. Deməli elektron hökumətin həm hökumət üçün, həm vətəndaş üçün, həm də ki biznes sektoru üçün üstünlükləri var. Üstünlükləri var. İndi bizə lazımdır isə ən çox düşür hökumət və vətəndaş üçün üstünlüklər düşür. Baxırıq, vətəndaşların dövlət idarəçiliyində fəal iştirak etməsi. Bu vətəndaşlar üçün olan vətəndaşdır, V yazıram, vətəndaş. Vətəndaş üçün olan üstünlüyündən ibarətdir. Sonra informasiya tələbatının dolğun ödənilməsində rahatlıq. Bu da yenə eyni zamanda vətəndaş üçün üstünlüyüdür. Dövlət orqanlarının vahid informasiya fazasını formalaşması və təhlükəsizliyin təmin olunması bu hökumətdir. Sonra effektiv, şəffaf, nəzarət oluna bilən dövlət idarə etməsində və yerli özünü idarə etmənin bərqərar olunması bu da hökumətdir. Məhdud imkanlı insanlar, insan faktorları baxın burada. Dövlət xidmətlərinə çıxış imkanı əldə etməsi bu da yenə vətəndaş üçün olan üstünlüyüdür. Büdcəyə vəsaitlərin qənaət edilməsi, dövlət xidmətlərinin göstərilməsi, müddəti və xərclərin azalması bu da yenə eyni zamanda hökumət üçün üstünlüyüdür. Deməli, bunu yadda saxlamağın rahat bir yolu deyim sizə. Baxın, vətəndaş, insan faktoru olanlar vətəndaş üçün olur. Dövlət sözü görürsünüzsə hökumət üçün üstünlüyə aiddir. Deməli, bizdə də cavab oldu vətəndaş. Hökumət lazımdır bizə. 3, 4 və 6 D variantı. Konti arxitekturasının hansı aparat vasitələrini istifadə edir? Yaddaş təşkili, idarə etmə prinsipləri və komitənin strukturu D variantı. 45-ci suala baxırıq. Yenə Excel-də köçürmə əməliyyatıdır. Deməli, biz D6-dayıq. Bizə deyir ki, F çıxanasına köçürülərsə. F3-ə köçürür.
Biz D'den F'ye neçe attım? Burada yazıram A, sütunları yazıram A, B, C, Y, F. D'den F'ye biz demeli 2 vahid sütunumuz artıb. 6'dan 3'e isə azalma baş verir. Deməli, sütunları 2 vahid artıracağıq, sətirləri 3 vahid isə azaldırıq. A'nı 2 vahid artıranda hələ gəlib çıxacaq C, deməli yazırıq C. Qarşısında dollar olanlar məhdudiyyətdir. Yəni, biz dəyişə bilmirik. Onlar toxunulmazdır. Yazıram dollar 2, üstə gəlmişsin dollar B. 4'ü isə biz sətiri nə qədər azaldırdıq? 3. 4'ü də 3 vahid azaldanda elədi 1. Üstə gəlmişsin qarşısında dollar olanlar nədir? Toxunulmaz. Deməli, olduğu kimi də gələcək dollar C, dollar 3. 5 isə burada bizdə sərbəst operatordur. Sərbəst operatorlar isə heç vaxt dəyişmir. Olduğu kimi də köçürülür. Deməli, S dollar 2. Üstə gəlsin dollar B1. Sonra üstə gəlsin dollar S, dollar 3, üstə gəlsin 5. Burada isə bizdə olacaq nə? Y variantı. Ola bilər ki, bu sualı qarışdıra bilərsiniz B variantı ilə. Bizdə bərabər işarəsi B variantında yoxdur. Mütləq şəkildə bərabər qoyulmalıdır. 46-cı suala baxırıq. IP1. IP1-lar nə idi? 0-255 aralığında ədədlər ala bilirdi. 4 hissədən ibarətdir. Düzdür mü? Gəlin onu axtarırıq. Və desə ki, neçə baytdır deyirik? 4 bayt. IP1-ın uzunluğu desə ki, neçə bitdir? 4-də vurur 38-ə 32 bit uzunluğu ola bilər. Baxırıq birinciyə. 107, 178, 1, 2, 3, 4 hissədən ibarətdir. Zaten və bir-birinə nöqtə vasitəsindən ayrılır. Baxırıq 255-i keçib mi? Keçməyib. 107, 178, 779, 181. Deməli, bir doğru da IP1 ola bilər. 2-yə baxırıq. 105, 107, 256. Bizdə isə 255-i aşmalı deyilik. Deməli, 256-ya görə olmayacaq. 3-ə baxıram. 251, 166, 112, 122, 112. 3-də də hər hansı bir keçmə yoxdur. 255-i keçməyib və 4 hissədən ibarətdir. Sonra 4-ə baxırıq. Yenə 4 hissədən ibarətdir. Baxıram ki, rəqəmlərindən 255-i keçən var. Yoxdur. 4-ü də götürürəm. 5-i 285-də götürə bilmirəm. 6-nı da 261-də götürə bilmirəm. Cavabımız olacaq 1, 3 və 4. Aşağıdakılardan hansı sistem proqram təminatına aiddir? Proqram təminatı özünü iki yerə bölünürdü. Sistem proqramları, sonra tətbiqi və instrumental proqram olaraq üç hissəyə bölünür. Sistem proqramları sistemin işini idarə edəndir. Tətbiqi proqram istifadəçinin konkret məsələsini həll edir. Instrumental proqramlar isə proqramlaşdırma dilləri. Word mətn redaktorudur və əgər mənim mətn yazmağa ehtiyacım varsa, mən mətn redaktorunu yükləyirəm. Deməli, istifadəçinin konkret məsələsini həll edənlər nə oldu tətbiqi? Bizə də lazımdır sistem. Word getdi. Sonra ikiyə baxıram. Utilitlər, sistem proqram təminatı özü bölünürdü. Baza və servis. Baza ya aid əməliyyat sistemi, əməliyyat örtüyü, bir də şəbəkə əməliyyat sistemi. Servis isə yerdə qalanlar. Bir də antivirüslər, arxivatorlardır. Bunlar isə servis hissəsinə aiddir. Utilitlər servis hissəsinə aiddir. Quark Express, deməli bizdə tətbiq redaktorudur, nəşriyyatını getdi. Lotus 1-2-3 cədvəl redaktorudur, tətbiqi proqramdır, getdi. MacOS əməliyyat sistemini götürdü. Unix əməliyyat sistemini götürdü. Və baza hissəsinə aiddir. Sistem proqram təminatının driver servisə aiddir. Adobe Illustration qrafikdir. CorelDRAW da qrafik redaktorudur götürmür. Deməli, oldu cavabımız 2, 5, 6 və 7. Sənədə müxtəlif obyekt əlavə etmək üçün bir hansı limit qruplarından istifadə olunur? Söhbət Word 2019-una gedir. Baxın, bizdə lint qrupu deyir. Yəni, insert-də, tables-də, instruction-da lint qrupuna, yəni, picture-ın özü obyektdir, amma bizdən deyir ki, hansı lint qruplarından olar? Text-də, lint qrupu. Ona görə biz lint qruplarını seçirik. İndi baxaq burada. Tables istifadə olunur. Diagram instruction içərisində yerləşirdi. Diagramı deməli biz götürmürük o zaman, çünki bizdən lint qrupu soruşur. Object lint qrupu deyil, instruction lint qrupudur.
Teksli Land Group'udur. Picture Restoration içerisinde yerleşik etdi. Symbols'da Land Group'udur. Deməli oldu 1, 4, 5 ve 7. 29-cu suala baxaq. Düzgün olmayan qovluq adını seçin. Bizim bunun için burada hamısı fiqurlardan söhbət gedir deyən simvollardan. Bizim bunun için simvollarımız var idi. Hansı simvollar idi ki? Baxın, hətta bununla bağlı bizim çöp adamımız var. Deməli, bu çöp adamda istifadə olunan simvollar faylın və qovluğun adında istifadə olunur. Sual, 2 nöqtə, böyükdür, kiçikdir, dırnaq işarələri, slash'lər və ulduz. Baxırıq birinciyə, info oxu. Diyesdir, bu bizim fiqurumuzun içərisində ulu diyesdən istifadə edilib mi? Yox, deməli biz diyesi istifadə edə bilərik. Bizdən də olmayanı soruşur. İkiyə baxaq. Bizim işarələrimizdən var mı? Var. Deməli, ikidən istifadə etmək olmaz. Üçə baxaq. Bərabər işarəsini istifadə edə bilərik. Ulduzdan istifadə edə bilmərik. Sualdan istifadə edə bilmədik. Plusdan istifadə edə bilirik. Və slash-dən də istifadə edə bilmərik. Deməli, cavabımız oldu 2, 4, 5 və 7. 2, 4, 5 və 7. Son olaraq 50-ci suala baxırıq. Diktazer giriş qurğusudur. Plotter çıxış qurğusudur. 2B hard disk yaddaş qurğusudur. C joystick mouse növüdür. Giriş qurğusudur. Registerdaki yaddaşdır və bizim ən sürətli yaddaşımızdan biridir. Sağ olun, nəzət edə bilər. Ümid edirəm ki, imtahanda da gözəl nəticələr göstərmişsiniz. Uğurlar olsun imtahanda da sizin.